Tez toplusu zamanları izah eləməyə davet edirik. Zaman testlerdir. 201. testi cəld etdik. Getting where next Sunday. Demək belə, gələcək bazar günü harada əgər hava yağışdır. Demək, harada keçir desən will spend. Onlar gələcək olduğuna görə. We will spend here, olar B, olar ya, olar C. If the weather, əgər harada keçirsən, əgər hava pis olsa, birinci şərt daxil cümləsi bu. Doğru cavabımız B variantı. If-dən sonra gələcək olmaz, diqqət edir uşaqlar. Doğru cavabımız burada B variantı olacaq. Where will you spend your, where will you spend next Sunday if the weather is rainy? Doğru cavabımız B variantı. 201-ci suala baxırıq. 201-ci suala baxırıq. Müxtələr yerləşdirilmədən daha rahat olasınız. Demək, baxırıq uşaqlar. 201-ci sualda 201-ci sualda oxuyuram sualı sizin üçün. He English before he to school. Demək, o incəsini məktəbə getmədən öncə Öncəsində məktəbə getmədən öncə neyləmişdi, öyrənmişdi ola bilər. Öncəsində məktəbə getmədən öncə, yəni o before-dan sonra past simple olanda, əsas cümlədə past perfect olur, belə bir düsturumuz var. Bura past simple qoyuruq. Yəni burada bəlkə birinci boşluğa past simple qoyuruq. Yəni bu birinci boşluq deməyə, bura ikinci boşluğa past simple qoyduğumuzda Birinci boşlukta past perfect olmalıdır. O da doğru cavabımız C variantıdır burada. Demək, he had studied English before he went to school. O məktəbə getmədən öncə ingilis dilini oxumuşdu. Doğru cavabımız C variantı burada. Və bir sonraki sualımıza baxırıq. Sonraki sualımıza gəlir. Sual nömrə 203. Sual nömrə 203 Nömrə oldu Nəsə, burada belə anlaşmazlıqlar oldu Burada C variantı olmalıdır C variantı bitirdik Burada isə D variantı olmalıdır Onu da bitirdik Amma nəsə ki, yerinə qayıtdılar Məsələn, yerinə qayıtlar. Choose the correct variant. If I shall. Demək, if-dən sonra present simple qoyuruq. Yəni, ikinci boşluğa present simple qoyduğumuzda, birinci boşluğa future simple qoymağımız lazımdır. O da, I shall be glad if you tell truth. Sən doğrunu desən, sevinərəm. Birinci şərt qoyduğumuzda, I shall be glad. Mən sevinərəm. If you tell truth, if you tell the truth, doğru desən mən sevinərəm, doğru cavabımız burada A variantıdır. Bir sonraki sualımıza keçirik. Okay, choose a correct tense from, they have noticed that their life Demək, onlar present perfect işlətdirlər. They have noticed that their life, onlar life much more interesting since. Demək, since-dən sonra past simple qoyuruq. Past simple harada vardır, burada vardır. C variantında var, Y variantında var, bir də B variantında var. Və since-dən sonra past simple qoyduğumuzda, yəni buraya, əsas cümləyə, yəni buraya, Buraya present perfect qoymalıq. O isə B variantındadır. They have noticed that their life have become much more interesting since they entered the university. Doğru cavabımız B variantı oldu. Bir sonraki sualımıza keçdik. Bir sonraki sualımıza keçdik uşaqlar. Amma bir şey unutduq. Y variantını gətirməmiş olduqlar. Y variantı da gəldi buraya.
Yine if cümlesidir. Uşaqlar bura baxın. Yine if cümlesidir. If'den sonra present simple koyun. Bu işare edim yerine present simple koyun. Esas cümleye ise future simple koyun. O da ye variantıdır. He will be angry with you if you are late tomorrow. Doğrudanımız ye variantı. He will be angry with you. O senden, sana əsəbləşəcək. If you are late tomorrow. Əgər sabah gecikirsən, o sana əsəbləşəcək. Doğru cavabımız ye variantı. Bir sonraki sualımıza keçirik. Bir sonraki sualımızda uşaqlar oxuya bilərsiniz artıq. Var da ekranda. They went the fire. Demək onlar boşluq nə vaxt ki yanğın nəsə. Yəni burada when-dən sonra biz past simple qoyuruq. Bura past simple qoyaraq, yəni ki birinci boşluq yazın bura. İkinci boşluğa past simple qoyduğumuzda, ikinci boşluğa past simple qoyduğumuzda birdə də past simple olmalıdır. İkiyə present simple qoysaq, birdə future olmalıdır. Amma ikiyə past simple qoysaq, birdə past simple ya da həm past continuous da ola bilər. Onda cavabımız B variantı çıxır. B variantını qoyduğunda yerinə belə tərcümə çıxır. They were working when the fire began. Onlar işləyirlər. Yanğın başlayanda onlar işləyirlər. Doğru cavabımız B variantı. Sonraki suala keçirik. Bir sonraki suala keçdiyi uşaqlar diqqət edirsiniz. He to Germany in his childhood. Onu uşaqlığında dediğimizdə biz onu past simple götürürük. Yəni ya B olacaq ya D olacaq past simple ya C ya da Y variantı olacaq birinci tərəf. But he knew where since then. Demək o vaxtdan bəri. Demək o uşaqlığında Almaniyaya gedib, amma o vaxtdan bəridən sonra since then olan cümlədə əsas cümlədə present perfect işlədirik. O zaman ya Y variantı olacaq ya C variantı. Amma mənimizə baxın. Yəni ki o Almaniyaya gedib uşaqlığında, amma o vaxtdan bəri getməyib. Heç yerə yox, gedib heç yerə yox, getməyib heç yerə daha yaxşı olardı. Yəni C variantında bir tam ziddiyyət vardı. Amma D variantında isə buradakı inkar sözü bizə qoymur. İki dənə inkar olsun cümlədə. Ona görə C variantını seçə bilmirik, D variantını götürürük. He went to Germany in his childhood, but he has been nowhere since then. O demək, Almaniyaya gedib uşaqlarından bəri, amma o vaxtdan bəri heç yerə getməyib. Doğru variant D variantı oldu burada. İndi isə sonraki sualımıza 207-ci testi izah elədik. Keçək OBC testə. 208-də baxırıq. The students for 2 hours. For 2 hours sözünə uşaqlar diqqət edirsiniz. For 2 hours 2 saat müddətində deməkdir. For 2 hours perfect göstəricidir. When the teacher came. Demək, müəllim gələndə onlar 2 saat içə nəsə eləyirlər. Müəllim gələndə keçmişdə, yəni keçmişdə olsun. Müəllim deyəndə onlara keçmişdə olsun. Keçmişdə müəllim onlara dedi. Onlar ki, müəllim onlara deyəndə onlar artıq 2 saat idi, nəsə eləyirdilər. Had been working, doğrudan bir variantı. Yəni, cavab elə çıxır. Müəllim onlara deyəndə nəsə eləməyi, yəni yazmağı, saxlamağı deyəndə onlar artıq 2 saat idi ki, yazırdılar. Onlar artıq 2 saat idi, yazırdılar. Doğru cavab E variantıdır. Bir sonraki testimizə keçirik. 209-cu testdə baxırıq. If cümləsi var birinci tərəfdə. Demək, bura present simple qoysaq. Present simple burada bir dənədir. If your sister she. She-dirsə learns olar. Əlbəttə, o zaman əsas cümlədə will olsun. Tərcüməsində baxaq. Tell your sister if she learns one more foreign language, she will have a chance to get a better job. Bazı və dənə ki, o yaxşı bir dənə daha xarici dil öyrənsə, daha çox şansı olacaq işə girməyə. Doğru cavab E variantı oldu burada. Bir sonraki suala baxırıq. 210-cu suala baxırıq. If cümləti, yəni if-dən sonra present simple qoyanda, present simple ya C-dədir, ya B-dədir. Əsas cümlədə isə future simple olacaq. Keçmişdə gələcək, yox. Keçmişdə normal gələcək. Demək, B variantımız doğru cavab. If you are in any difficulty, they will try to help you. Doğru cavabımız B variantı.
Videonu like eləməyi unutmayın uşaqlar. Bir sonraki videomuza keçirik.